xalq artisti Arif Quliyev vəfat edib. Ölkə TV Qafqazinfo istinadla xəbər verir ki, bu barədə pay aktyorun oğlu Rövşən Quliyev məlumat verib. Xatırladaq ki, bir neçə gün öncə Arif Quliyev xəstəliyə tutulmuşdu. Allah rəhmət eləsin. Xəbər verdiyimiz kimi, tam 11 illik orta təhsil səviyyəsi üzrə 15-16 aprel 2021-ci il tarixlərində keçirilmiş buraxılış imtihanlarının nəticələri elan olunub. İmtihan iştirakçıları arasında bir nəfər Sumqayıt şəhəri Texniki və Təbiət Elmləri Liseyinin məzunu maksimal olan 300 bal toplayıb. Azərbaycan Universitetləri səhifəsinin yaydığı məlumata görə həmin şagird Ruslan Məsimovdur. Ruslan Məsimov 2 il əvvəl 9-cu siniflərin buraxılış imtihanında da 296 bal toplamaqla yüksək nəticə göstərib. Biləsuvar rayon Ağsaqqallar Şurasının konferansı keçirilib. Tədbirdə rəsmi şəxslər və şura üzvləri iştirak edə bilər. İclasda Babayev Əli Bədir oğlu səsvermə yolu ilə Biləsuvar rayon Ağsaqqallar Şurasının yeni sədri seçilib. Qeyd edək ki, Əli Babayev 1994-2002-ci illərdə Biləsuvar rayon icra hakimiyyətinin başçısı işləyib.